Xəbərin daha çox yayılması və vətəndaşlarımızın məlumatlanması üçün videonu bəyənməyinizi xahiş edirik. Azərbaycanın neft sənayesinə zərbə endirməyə çağırış edən Rusiya Dövlət Dumasının İqtisadi Siyasət Komitəsinin sədri müavini deputat Müxahid Elyaqin sözlərinə görə üzr istəyib. Rusiyalı deputat Qavarit Moskva radio stansiyasının efirində düzgün anlaşılmadığını, verlişin formatına uyğun olaraq belə bir davranış sərgilədiyini bildirir. Mənim sözlərimdən qorxan, inciyən və yaxud özünü təhqir olunmuş hesab edən hər kəsdən üzr istəyirəm. PD-yə də yaxın söyləyib. Xatırladaq ki, Deliagin Rusiya bir telekanalında yayımlanan 60 dəqiqə verilişində Azərbaycanı proksi dövlət adlandırıb. Bununla yanaşı, proqram zamanı Rusiyanın Ukraynaya qarşı həyata keçirdiyi müharibədən danışılarkən Qarabağdakı son vəziyyətə də toxunub. Azərbaycanlılar həqiqətən atəşkəsi pozub. Bizimkilər bildirdilər ki, Azərbaycan tutduğu mövqelərdən geri çəkilib. Lakin Azərbaycan rəsmiən elan etdi ki, çəle çəkilməyiblər. Baxın, Abşın satelitləri indiki halda Türkiyə tərəfindən həyata keçirilən aqressiya və Türkiyənin praktisi, hansı ki, biz dövlət adlandırırıq, bu gün real təhrikədir. Əgər biz buna görə Azərbaycanı bir mənalı şəkildə sərt cəzalandırmasaq, bizə Azərbaycanın neftqaz sənayesi nəyə lazımdır? Lazım deyil. Əgər insanlar söz başa düşmürsə, onda konkret əməllə başa salmaq lazımdır. Əgər bunu etməsək, o zaman biz olmayacağıq, başa düşürsünüz? İndi məsələ ancaq bu cür qoyulmalıdır. Bundan əlavə o öz rəsmi Telegram kanalında sorğu yerləşdirərək izləyicilərdən Azərbaycanın neft sənayesinin məhv edilməsi üçün taktik ünv və silahdan istifadə olunmasını düzgün hesab edib etmədiklərini soruşub